Mətbuat Şurasının sədri Əflatun Amaşov kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun 2019-cu ilin ikinci yarısında qəzetlərə maliyyə yardımı ayrılması şərtlərində nəzərdə tutulan dəyişiklikləri şərh edib. Mətbuat Şurasının sədri hesab edir ki, bundan çap mətbuatı qazanacaq. Bir neçə xəbər portalında güya qəzetlərin bağlanması haqqında xəbər yayılmışdı. Bunların əsası yoxdur. Qəzetləri yalnız onun sahibləri bağlaya bilər. Əgər qəzet bu və digər mənada qanunvericinin prinsiplərini pozursa məhkəmə bağlaya bilər. Söhbət yalnız maliyyə yardımından gedir. Ümumiyyətlə, son illərdə dünyada yeni bir tendensiya yaranıb, ictimai fikir daha çox onlayn jurnalistika üzərindən formalaşır. Hər yerdə elədir, Azərbaycanda da belədir. Artıq dünyanın aparıcı qəzetlərini siz fikir versəniz, istər Washington Post olsun, New York Times olsun, Avropanın tanınmış qəzetləri, Guardian və digərləri özlərin tirajlarını azaldırlar. Və çünki artıq yeni texnologiya imkan verir ki, insan hətta öz telefonu ilə də dünyanın istənilən kütləvi informasiya vasitəsi ilə əlaqə saxlasın, dünyada baş verən prosesləri öyrənsin. Və bunun da nəticəsində yazı mətbuat vasitələrinin tirajları azalır, yəni oxucuları azalır və bunların əvəzinə ya onların özlərinin yaratdıqları elektron səhifələr, xəbər portalları, yaxud da ki, müstəqil xəbər portalları onları əvəzləyir. Əgər xəbər portalları doğrudan da üzərinə düşən missiyanı, yəni cəmiyyəti məlumatlandırmaq missiyasını layiqincə yerinə yetirirsə, onda reklam vericilər də artıq reklamları həmən portallara yönəldir. Nəticədə qəzetlərin həm oxucuları azalır, həm reklamları azalır və onlar da ya öz fəaliyyətlərini dayandırırlar, kollektivlərini kiçildirlər, qəzetlərin saylarını azaldırlar. Bu təbiidir, Azərbaycanda da belədir. Azərbaycanda da artıq ictimai fikir bir müddət bundan əvvəl artıq onlayn üzərində yayılan kütləvi informasiya vasitələri tərəfindən formalaşırdı. Ayrı-ayrı xəbər portalları daha çevik məlumatlar verirdi. İndi də verir, bu da təbiidir və onlar bir növ mediada hegemonluq edirlər. Və bizim qəzetlərin də sayı azalmağa başlayıb, tirajları, bütün bunları nəzərə alaraq kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun son iclasında parametrlər, tələblər dəyişib. Tutaq ki, ölkədə qəzet çıxır, əgər o qəzetin 2000 oxucusu yoxdursa, abunəçisi yoxdursa və bu qəzet niyə çıxır və bu qəzetin materiallarından kimlər istifadə edəcək? Buna görə də artıq tələblər dəyişir. Yəni, əsas məqsəd ondan ibarətdir ki, baş verən olaylar ölkə ictimaiyyətinə, dünya ictimaiyyətinə çatdırsın. Və hansı vasitə ilə çatdırılmasında elə də bir fərq yoxdur. Əsas odur ki, xəbərlər obyektiv çatdırılsın, qərəzsiz çatdırılsın, operativ çatdırılsın. Hazırda bu missiyanı məhz onlayn jurnalistika daha yaxşı yerinə yetirir. Və bütün bunları nəzərə alaraq fondun son cilasında olan dəyişikliklərə əsasən mənə gəlir ki, bizim bir sıra kütləvi informasiya vasitələrimiz həmin tələbləri yerinə yetirə bilməyəcəklər daha doğrusu. Əgər bir qəzetin 2500-ə qədər abunəsi oxucusu olmasa, yəqin ki, o qəzet fond tərəfindən maliyyələşdirilməyəcək və söhbət ondan gedir ki, bizim kütləvi informasiya vasitələri də bu məsuliyyəti hiss etsinlər. Artıq 10 ildir ki, bu yardımın nəticəsindən istifadə edərək özlərin inkişaflarını düzgün qurusunlar. Kimlər düzgün qurulubsa, əlbəttə onlar bu yardımdan bəhrələnəcəklər, daha da inkişaf edəcəklər. Əgər kimlər düzgün qurmayıblarsa,
və onlar özlərinin fəaliyyət prinsiplərini, formalarını müəyyənləşdirəcəklər. Ya bəziləri onlayna keçəcək, bəziləri bəlkə də öz fəaliyyətlərini özlərinin gəlirləri hesabına davam etdirdilər. Yəni, seçim bizim redaktorlarda nasıl olacaqdır? Mən elə bilirəm ki, bu atlan adım, düzgün adımdır. Biz çalışırıq ki, medianın keyfiyyətini artıraq. İstər peşəkarlıq baxımından, eyni zamanda qəzetlərin çapı baxımından ki, onlar daha keyfiyyətli, daha rəngli, onların dizaynlarında müəyyən bir keyfiyyət hiss olunsun və qəzetlərimiz beynəlxalq standartlara həm məzmunca, həm formaca cavab verə bilsin.